Bala bayquşun nəğməsi. Biri var idi, biri yox idi. Şəhərin arxasında böyük bir meşə var idi. Ulduzların altında parıldayan bu qaranlıq meşədə gecələr ova çıxan bəzi canlıları görmək olardı. Həm də özün tək tənha hiss edənləri. Meşədəki 5-ci ağacda, 6-cı budağın üstündə bir bala bayquş yaşayırdı. Onu tanıyırsan? Bala bayquş öz yuvasında samanın üstündə oturub, yanaqlarını şişirdərək, aya baxaraq "Of!" deyirdi. O kədərlə təkrar yanaqlarını şişirdərək "Uf!" deyirdi. O sağlam idi, özün yaxşı hiss edirdi. Amma kədərli idi, çünki tənha idi. Of, kədərlə düşünürdü. Bizim gözəl meşəmizdə bütün gecə quşları oxuyur. Ufu, ufu. Bir gün belə qaçırmadan hər fəs öz nəğməsini oxuyur. Hamı məndən başqa. Bəs onlar bu mahnını, bu funu hardan, hansı gizli dolabdan tapırlar? Meşənin üstündə, çayın üstündə, çəmənlikdə oxuyurlar. Niyə tək mən bunu oxuya bilmirəm? Nə vaxtsa atası ona demişdi: "Of, qürurlu və cəsur ol. Heç vaxt dimdiyini aşağı asma. Ruhdan düşmə." Atasının sözlərini xatırlayan Uf yuvasından çölə baxaraq qərara gəldi. Bir addım atdı. Daha sonra bir addım da irələdi. Bəli, qərar verildi. Uf edəcəm. Mən hər yerə uçacam. Tələsəcəm. Sonunda öz mahnımı tamam öyrənəcəm. Bala bayquş qətiyyətlə ulduzların altında uçdu. Görünən dadlı ovlara baxmadan onların üstündən sürüşdü. 3, 4, 5 ağacların gövdələri çox uzaqlarda qaldı. Birdən bala bayquş yeni, amma axtardığı o səsi eşitdi. Fa! Ufun eşitdiyi həmin səs incə fa idi. Onun fikri elə dağıldı ki, az qala böyük bir budaqla toqquşacaqdı. Of havada dondu. Ürəyi tez vurmağa başladı. Uf! Deyə ucadan qışqırdı. Amma cavab səslənmədi. Bala bayquş ağacdan ağaca uçdu. Hər ağaca, hər budağa baxdı və gördü ki, gölün aşağısındakı qaranlıq sahədə torpağın üstündə nəsə eşələnir. Yaxınlaşanda gördü ki, porsuqlardır, çəmənlikdə xışıltı salanlar. Gəl bizimlə oyna. Çox üştərdim, amma indi yox. Burada bir fərfənin səsi kimi gözəl səs eşitdiniz? Bağışla, biz ancaq tək səni eşitdik. Uf yenə qaranlıq meşənin üstü ilə uçmağa davam etdi. O hər ağacın altına diqqətlə baxanda gördü ki, aşağıda marallar otlayır. Onlara yaxınlaşıb soruşdu. Bəlkə siz məlahətli səsi eşitdiniz? Bizim qulaqlarımıza ancaq sənin ufultun çatırdı. Yaxşı olar ki, yarasalardan soruşasan. Bala bayquş ən yaxın ağaca uçdu. Ümidlə yarasalar oturan budağa baxdı. Bəlkə siz ufadan fa eşitdiniz? Biz ancaq sənin ufuldamağını eşidirik. Sən hamını bezdirdin. Uç get buradan. Meşədə hamıdan mehriban olan tülküdən soruş.
Deyəsən ümidlər sona çatdı. Deyəsən ata bayquş bu qədər də haqlı değildi. Uf kədərlə qalın budağın üstündə oturdu. Dimdiyin kədərlə aşağı saldı. Birdən aşağıda ağacın arxasında gizlənən tülkünü gördü. Lələ fülfü, qaranlıqda nə edirsən? Evə qənimət aparmalıyam. Yəqin sən eşitdin. Sən mütləq eşitməliydin. Fəfin, mənə yaxın uç dostum. Bala bayquş elə tülküyə tərəf yenicə yaxınlaşmışdı ki, o ağzını açdı. Çox yaxında olan tülkü ona hücum etməyə hazırlaşırdı. Vay, bala bayquş nə edə bilərdi? Nə edəydi? Birdən, heç gözlənilmədən, göydən şam ağacının qozaları səpələnməyə başladı. Tülkünün burnuna, belinə, təpəsinə. Zərbə arxasınca, tap, tap, tap. Tülkü sızıldadı, zingildədi və qənimətsiz öz yuvasına tələsdi. Bala bayquş havaya qalxanda, şam ağacının üstündə, lap ucada olan budağında, ayın ziyası altında tək və sakit oturan birin gördü. Fa, kimsə dedi. Of, cavab verdi. Bu salam demək idi. Səninlə tanış olmaqdan məmnunam, salam. Of, deyə bala bayquş oxumağa başladı. Fa, deyə yeni dostu da onunla birlikdə oxudu. İndi onların mahnısı nəhayət ki tamamlandı. İndi yalnız onlar birlikdə oxuyacaqlar. Uf, fa və xoşbəxt günlər başladı. 5-ci ağacda, 6-cı budağın üstündə artıq 2 quş yaşayırdı. Sən və mən onları tanıyırıq. Onlar dayanmadan uf, fa deyirlər. Bu deməkdir ki, dostlar, yenidən bizə baş çəkməyə gəlin.